Azərbaycanın ümumi təhsil müəssisələrində fevralın 1-dən etibarən tədris prosesinin bərpa olunacağı gözlənilir. Artıq məsələ ilə bağlı müvafiq qurumlar tərəfindən məktəblərə tapşırıq verilib. Belə ki, təhsil müəssisələrində tədrisin başlanılmasına hazırlıq işləri görülür. Məlumata görə fevralın 1-dən ibtidai siniflər növbəli şəkildə həftədə 2-3 dəfə, fevralın 15-dən sonra isə 5 və 9-cu siniflərin şagirdləri məktəbə gedəcək. Sabah yanvarın 22-sində təhsil naziri Emin Əmrullayevin iştirakı ilə 6 nömrəli məktəb liseydə məktəblərdə tədrisin bərpasına həsr olunan brifing keçiriləcək. Xatırladaq ki, koronavirus pandemiyası səbəbindən hazırda dərslər distant qaydada təşkil olunur.